Saatlarda avtobus dolu uşaqla Bakı-Qazax yolunun 100 kilometrliyində tıxacdayıq. Bu sözləri Qanun Nəşrlər Evinin rəhbəri Şahbaz Xudoğlu sosial şəbəkə hesabındakı paylaşımında bildirib. Deyirlər, qarşıda yolu təmir eləyirlər. Suyumuz da qurtarıb. Belə getsə bu gecə buradayıq. Bakı-Qazax yolunun 100 kilometrliyində sürücülərdən biri deyir ki, 7000 kilometr yol sürüb gəldim, 3 saatdır burada ilişmişəm. O Gürcüstan tərəfə gedir. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi rəsmi açıqlama yayıb bildirilib ki, M2 Bakı Ələt Qazax Gürcüstan Respublikası ilə dövlət sərhədi avtomobil yolunun 15-117-ci kilometrlik hissəsində bir müddətdir ki, təmir işləri icra olunur. Bununla əlaqədar olaraq hərəkət istiqaməti mərhələli şəkildə müvəqqəti dəyişdirilir. Müvəqqəti dəyişiklik təmir işləri başa çatana dək qüvvədə olacaq. Tikinti aparılan ərazidə nəqliyyatın hərəkəti əks istiqamət üzrə ikitərəfli təşkil edilir. Sürücülərdən aparılan işlərə anlayışla yanaşmaları qeyd olunan ərazilərdə hərəkət zamanı diqqət olmaları, müvəqqəti yol nişanlarının tələblərinə və yol hərəkəti qaydalarına ciddi şəkildə əməl etmələri xahiş olunur deyə məlumatda qeyd olunub.